Baharın gəlişinə və Novruz bayramına saylı günlər qalır. İndi hər kəs bayrama hazırlıq görülür. Bu il Qubadan başlayan Asan Həyat Bahar Festivalı isə Şəkidə davam etdirilib. Festival şəkillərə və qonşu rayonların sakinlərinə əsl bayram əhval-ruhiyyəsi yaşadıb. Novruz bayramının adət-ənənələrini yaşatmaq və gələcək nəsillərə ötürmək, insanların bayram əhval-ruhiyyəsini artırmaq, bölgələrdə yaşayan müxtəlif xalqların milli mədəniyyətini, musiqisini, folklorunu, mətbəxini nümayiş etdirmək və tanıtmaq. Respublika Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzinin bölgələrdə təşkil etdiyi Asan Həyat Bahar Festivalının əsas məqsədi budur. Şəki Asan Həyat Kompleksinin həyətində xalqımızın Novruz adət-ənənələrini özündə əks etdirən sərgilər, güşələr yaradılıb, yerli şirkətlərin məhsullarından ibarət satış yarmarkaları təşkil edilib, Novruz bayramına aid personajların iştirakı ilə tamaşalar təqdim olunub. Pəhləvan və kəndirbazların oyunları, kösə və keçəlin duzlu məzəli zarafatları, idmançıların çıxışları festival iştirakçılarına xoş ovqat bəxş edib. Üç gün ərzində Şəki şəhərində davam edəcək Asan Həyat Bahar Festivalında müxtəlif ölkələrdən və Respublikamızın müxtəlif rayonlarından iştirakçılar öz adət-ənənələri və sənət nümunələri ilə iştirak edir. Özbəkistanda Novruz bayramı Azərbaycanda olduğu kimi geniş şəkildə qeyd olunur və Süməli adlı yemək bişirilir. Bu yemək səməninin cücərmiş formasının yəni suyunu çıxardılar və 24 saat ərzində o bişirilir, yəni dayanmadan qarışdırmaq lazımdır. Bu yemək həm müalicəvi effektə malikdir, yəni qədim zamanlarda çox rəvayətlər var bu yemək haqqında və Özbəkistanda Novruz süfrəsində çak-çak, kuş dili, çuçvara və digər yəni bu cür şirinyatlar təqdim olunur. Ən əsas olan da özbək aşı hazırlanır. Festivalda qonşu Zaqatalanın nümayəndələri də geniş proqramla iştirak edirlər. Bugün bizim iki dənə kollektivimiz burada fəaliyyət göstərir. Qədim el sənəti olan Xalq Kəndirbazlar kollektivi və bizim Suvagir kənd folklor kollektivinin, Ceyranım xalq kollektivinin xına yaxdı mərasimi təmsil olunmuşum. Biz arzu edirik ki, belə bayramlarımız çox olsun, Azərbaycan xalqının üzü həmişə güləriz olsun. Rəqs və folklor kollektivləri rəngarəng konsert proqramı ilə çıxış ediblər. Festival günlərində həmçinin Abad Gastro Village layihəsi çərçivəsində food trucklarda Abad məhsullarından hazırlanmış fast foodların satışı da həyata keçirilir. Festival sənətkarlara da əl işlərini nümayiş etdirmək imkanı yaradıb. Mənim sənətimin adı ağac üzərində yandırma sənətidir. Bu sənətlə məşğul olmağıma həmişə adam bizim xalqımız da günlərin bu günü bu tədbirlərdə çox əylənirlər, fəal iştirak edirlər. Həm də uşaqlar üçün belə əyləncələrin yaradılması gələcəyimiz üçün nəsillərə çox böyük təşəbbüs göstərir ki, həm sənətimizi təqdim edə bilirik onlara, həm də bunlara bir töhfə olur ki, bunlar da həvəslənsin və bu işlə məşğul olsunlar. Asan Həyat Komplekslərində Bahar Festivalı bu ildən keçirilir. İlk festival Qubada təşkil olunub. Növbəti illərdə bu festivalın miqyasının daha da genişləndirilməsi nəzərdə tutulur. Bu tədbirin bir özəlliyi də ondan ibarətdir ki, burada yalnız Azərbaycan adət-ənənələri deyil, Novruz bayramını qeyd edən digər dövlətlərin də diplomatik nümayəndəlikləri öz ölkələrinin adət-ənənələri ilə burada stendləri ilə çıxış edirlər. Gələcək illərdə də eyni tədbirin davam etdirilməsi nəzərdə tutulur ənənəvi şəkildə, həm yeni il tarixlərində, yəni dekabr ayında, həm də ki, Novruz bayramlarında bu cür tədbirlərin təşkili nəzərdə tutulur. Şəkidə Asan Xidmət Bahar Festivalı martın 12-si axşam saatlarına dək davam edəcək. Festivalın növbəti ünvanı isə Masallı Asan Həyat Kompleksi olacaq. Nigar Davudova, Vüqar Mirzəyev, Arzu Xəlilova, Xəbərlər.